الحمد لله نحمده ونستعينه ونستغفره ونعوذ بالله من شرور أنفسنا ومن سيئات أعمالنا من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له وأشهد أن لا إله إلا الله وحده لا شريك له وأشهد أن محمدا عبده ورسوله صلى الله عليه وعلى آله وأصحابه ومن تبعهم بإحسان إلى يوم الدين أما بعد. Temelli kardeşler, Allah'ın izniyle Şeyhülislam İbn Teymiyye Rahimullah'ın Vasiyet-i Suğra kitabını okumaya devam edirik. Ve Şeyh burada günahları temizleyen, günahların temizleme sebeplerinden qeyd edir. Biz götürdük tövbəni. İndi isə ikinci olarak buyurur ki Şeyh istiğfar. Yani Allah'tan bağışlanma diləmək. Deyir ki, el-istiğfaru min ğayri tövbə. Yəni, tövbə etmədən sadəcə istiğfar diləmək. Bir var ki, tövbə, onu keçdik. Bir də var ki, tövbə etmir, amma istiğfar dilir, Allahdan bağışlanma dilir. Deyir ki, fəinnallaha tealə qad yəğfirə ləhum. Ola bilər ki, deyir, Allah onu da bağışlasın. Bağışlanma diləyəni. İcəbətən li duaihi və in ləm yətub. Yəni, hətta tövbə etməsə belə, onun duasına cavab olaraq, onun günahını bağışlaya bilər. Fəidə iştəmaətit təvbə vəl istiğfar fəhüvəl kəməl. Əgər deyir tövbə ilə bağışlanma diləmək, yəni istiğfar bir yerə cəm olarsa, ikisini də bir yerdə eləyərsə, bu da deyir kamillikdir. Yəni ən kamili nədir? Ən kamili odur ki, insan həm istiğfar diləyir, Allahdan bağışlanma diləyir, həm də tövbə eləyir. Sadəcə istiğfar diləmək də, bağışlanma diləmək də Şeyxülislam buyurur ki, yəni Allah onun duasını qəbul edərək onun günahını bağışlaya bilər bu cürdə. Və Şeyx Süleyman Ar-Ruhi Hafizullah da buyurur ki, "El-istiğfar huwa talabul mağfira." Yəni istiğfar nədir? Bağışlanma diləməkdir. Allahdan bağışlanma istəməkdir ki, onu bağışlasın. Allahın da qulu bağışlaması nədir? Onun günahının üstünü örtməsi. Yəni sən Allahdan mağfirət diləyirsən, yəni istiğfar da bu deməkdir. İstiğfar o deməkdir ki, Allahdan bağışlanma deyirsən və Allahın sənin bağışlaması da nədir? Ən yəsturallahu dənbəl abd. Qulun günahını örtməsidir. Allah qulun günahını örtür. Bu da onun qulu bağışlaması deməkdir. Yəni onun günahının izini ondan silir. Yəni həm günahının üstünü örtür, həm onun günahının izini, əsərini silir, aparır. Məsəl üçün deyir ki, biz deyəndə ki, əstəğfirullah, yəni Allahdan bağışlanma deyirik. Deyir ki, əstəğfirullah, yəni Allahım məni bağışla. Yəni, əsəlukə ya Rabbi, ən təstürə aleyyə zəmbi və ən tuzilə anni əsərə. Yəni, demiş oluruq ki, ey Rəbbim, mənim eybimi, günahımı üstünü ört və onun əsərini məndən sil apar. Yəni bir qul Rəbbinə deyəndə ki, əstəğfirullah nə demiş olur? Ey Rəbbim, mənim günahımın üstünü ört və həmçinin onun əsərini məndən sil apar. Şeyx Süleyman davamında buyurur ki, naslarda, yəni dəlillərdə, Quran və sünnətdə varid olan dəlillərdə bir çoxunda yəni istiğfar barədə dəlillər var. Necə ki Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, "İnni lə əstəğfirullah fil yevmi mi'ətə mərrə." Mən deyir, bir gündə 100 dəfə Allah'a istiğfar edirəm. Allahdan bağışlanma deyirəm. Bir gündə 100 dəfə. Bu da Sahih Müslimdə gəlir. Və başqa bir hədisdə, qudsi bir hədisdə Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, Allah təbarəkə və teala buyurur ki, "Ya ibadi, ey mənim qullarım, innakum tuxtiun bil-leyli vən-nahar." Siz gecə və gündüz xəta edirsiniz. Gecə və gündüz xəta edirsiniz, günah edirsiniz, yəni "Və inni əğfiru zunubə cəmiə." Mən isə həqiqətən bütün günahların hamısını bağışlayıram. "Fəstəğfiruni əğfir ləkum." Məndən bağışlanma diləyin, mən sizi bağışlayım. Bu da Sahih Müslimdə gəlir. Yəni görürsüz, burada sırf bağışlanma keçir. Yəni istiğfar olaraq keçir. Peyğəmbər sallallahu əleyhi və səlləm də buyurur ki, mən gündə 100 dəfə istiğfar edirəm. Burada da Allah Subhanahu ve Teala qullarına buyurur ki, ey qullarım, siz gecə və gündüz xətalar edirsiniz. Mən isə günahları bağışlayın, məndən bağışlanma diləyin. Mən də sizi bağışlayım.
Şeyh buyurur ki, burada yani məsələnin şahid qismi odur ki, yani şahid qismi məsələn odur ki, burada istiğfar tək olaraq gəlir. Tövbəsiz, yəni tövbə keçmir burada. Sadəcə istiğfar tək olaraq özü gəlir. Və burada da deyir, iki dənə məsələ var. İki dənə məsələ var. Birinci məsələ odur ki, həl beynəl istiğfari və tövbə fark? Deyir, tövbə ilə istiğfarın arasında fərq varmı? Avhuma bi ma'nan vahid. Yoxsa onlar ikisi de eyni manadadır. Birinci bu. Yani ikisi tövbe ve istiğfar ayrı-ayrı şeylerdir mi? Yoxsa ikisi de eyni şeydir mi? Cevap odur ki deyir, enne beynahuma fark. Bunların arasında bir fark var. İkisinin arasında fark var. Yani eyni şey değil. Ve bu da deyir, bir neçə cəhətdən ortaya çıxır. Bunlar arasındaki olan fark. Birinci cəhət odur ki, tövbenin deyir, müəyyən bir vaxtı var. Tövbənin müəyyən bir vaxtı var və o bitir. Həmən vaxt bitir. Bitən bir vaxtı var yəni. Biz keçən dəfə o vaxtı keçmişdik. Kim xatırlayar? Tövbənin tövbənin şərtləri. Bir vaxtı, bir də xüsusi. Ayısı hansıları idi? Bir yerdən çıxması. Vaxtı qiyamət saatı. Ayısı, günəşin batdığı yerdən ikinci xüsusi vaxtı qarqara, ruhun boğaza gəldiyi vaxt. Əhsən. Deməli nədir? Tövbənin xüsusi bir vaxtı var. Məhdud vaxtı. Amma istiğfar belə deyilir. İstiğfarın vaxtı yoxdur. Çünki hətta deyirsən, ölmüş bir adamın adına da istiğfar diləyə bilərsən. Ölmüş bir adam üçün Allahdan onu bağışlamasını istəyə bilərsən. Ayso, valideynlər üçün və s. digər müsəlmanlar üçün. Hətta yəni, o həmin o tövbə anı ki qapanır, qarqara gəlir, ruh boğaza dirənir, insan ölür. Daha sonra aparıb o dəfin edilir və ondan sonra sən ona bağışlanma diləyə bilərsən. Amma artıq onun üçün tövbə yoxdur. Tövbə qapısı bağlanıb. O tövbə eləyə bilməz. Amma sən onun üçün bağışlanma diləyə bilərsən. Buradan biz nə başa düşürük? Deməli, tövbə ilə istiğfar arasında fərq var. Fərq var. Tövbənin müəyyən bir vaxtı var. Ümumi vaxtı qeyd elədiyiniz kimi günəş məğribdən çıxana qədər, yəni qiyamətə qədərdir. Xüsusi vaxtı da insan özünün ölümün anı. Bu vaxtlardan keçdisə tövbə eləyə bilməzsən. İnsan öldüsə tövbə eləyə bilməz. Amma başqaları onun üçün bağışlanma diləyə bilər istiğfar. Deməli nədir? Bunlar arasında fərq var. Bu birinci tərəf. İkinci tərəf odur ki, tövbə ancaq günahın öz sahibi tərəfindən edilə bilər. Məsələn, günah eləyib insan özü eləyə bilər tövbə. Amma istiğfar belədir ki, günahın sahibi də eləyə bilər istiğfar, Allahdan bağışlanma diləyə bilər. Və başqası da onun üçün bağışlanma diləyə bilər. Məsəl üçün, sən, qardaş deyən kimi, ölmüş valideynlər üçün Allahdan bağışlanma diləyə bilərsən. Və hər şey sağ olanlar üçün də diləyə bilərsən. Və digər müsəlmanlar bağışlanma diləyə bilərsən. Amma onların adından tövbə eləyə bilməzsən. Yəni, tövbəni günah sahibinin özü eləməlidir. Bəli. Deməli, biz buradan nə başa düşürük? Bu da başqa bir tərəfdir. Tövbə ilə istiğfarın fərqi. Məsəl üçün, mələklər insanlar üçün bağışlanma diləyir, istiğfar eləyir. Allaha dua eləyirlər ki, yəni Allah o qulların günahlarını bağışlasın. Amma onlar bəşərin adından, insan, yəni oğlunun adından tövbə eləyənməzlər, düzdür? Deməli, bu nə oldu? İki dənə məsələ oldu ki, burada iki tərəfdən belə deyək ki, şeyx tövbə ilə istiğfarın arasındakı fərqi bildirdi. Biri vaxt baxımından, tövbənin müəyyən məhdud vaxtı var, amma istiğfarın yoxdur. İkinci, tövbəni insan yalnız günah sahibi özü eləyə bilər, amma istiğfar isə başqaları da onun üçün eləyə bilər. Özü də özü üçün eləyə bilər, başqaları da onun üçün eləyə bilər. Deməli, tövbə ilə istiğfarın arasında fərq var. İkinci məsələ. İstiğfarla bağlı ikinci məsələ. Həl yənfəul istiğfaru bilə tövbə? Tövbəsiz istiğfar fayda verirmi? Yəni, insan tövbə etmir günahına. Tövbəni biz şərtlərini keçən dəfə götürdük. Yəni, o cür tövbə etmir. Amma nə edir? İstiğfar edir. Allahdan bağışlanma edir. Şeyx Süleyman Ar-Ruhi ilə Hafiz Allah buyurur ki, deyir, bəzi alimlər deyirlər ki, istiğfar diləmək tövbənin yoludur. Tövbəyə gedən yoldur. O deyir, qul günahda israr etdiyi müddətcə onun yəni, tövbə etmədən
istiğfarının ona faydası yoxdur. Çünki deyir, yol elə bir şeydir ki, məqsədə çatmadan fayda hasil olmur. Əgər məsəl üçün sən deyə tutaq ki, bir yolla gedirsən, o yol səni harasa aparır. O məqsədə aparır. Tövbə ilə istiğfarı bax buna bənzədirlər deyir. İstiğfar yoldur. Tövbə də o yolun başında getmək istədiyin, çatmaq istədiyin yer kimidir. Yəni sən məqsədə çatmadan o yol sənə fayda vermir. O yol sənə nə vaxt fayda verir? Sən gedib məqsədə çatanda. Yəni sən tövbə etməsən, istiğfar sənə fayda vermir. Çünki istiğfar deyir tövbəyə aparan yoldur. Aydın oldu mu burası? Bu, yəni bir qrup alimlər bu cür deyir. Amma bəzi alimlər deyirlər ki, hətta tövbəsiz belə istiğfar fayda verir. Dəlil də odur ki, deyir, şəriətdə, yəni nususlarda, dəlillərdə istiğfar tək olaraq ayrı, tövbədən ayrı olaraq gəlib. Və istiğfarın ayrıca olaraq, tək olaraq gəlməsi onun özü özlüyündə faydalı olmasına deyir dəlildir. Yəni, ayrıca olaraq istiğfar şəriətdə gəlir. Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, mən gündə 100 dəfə istiğfar eləyirəm. Allah subhanahu və teala deyir ki, məndən bağışlanma dediyim, mən sizi bağışlayayım, istiğfar gəlir burada. Ayrıca gəlir. Deyir ki, ayrıca gəlməsi ona dəlildir ki, bu özü özlüyündə də faydalıdır yəni. Özü özlüyündə də faydalıdır. Yəni, yəni bu məsələnin faydasını deyir, biz necə çıxardırıq? Yəni, necə başa düşürük bunu? Burada deyir, fayda odur ki, məsəl üçün deyir ki, insan deyir, bir günah eləyir. Məsəl üçün deyir, siqaret çəkir. Siqaret çəkir və davamlı çəkir. Həmişə insan bu pis vərdişə qurşanıb, tərk edə bilmir, çəkir. Və bu hər dəfə çəkəndə nə edir? Günah qazanır, düzdür mü? Elm əhlinin ittifaqına görə siqaret çəkmək haramdır. Elm əhlinin ittifaqına görə siqaret çəkmək haramdır. Məsəl üçün deyir, həmən o siqaret çəkən insan, artıq biz bilirik ki, haram iş görür və günah iş görür, düzdür. Deyir, siqareti hər dəfə çəkib qutarandan sonra deyir, Allahım mənə bağışla. Allahım mənə bağışla, əstəğfirullah. Allahdan bağışlanma diləyir. Amma bilir ki, özü özündə qəti şəkildə bilir ki, bir saat sonra, iki saat sonra yenə də çəkəcək. Yenə də çəkəcək, yəni tam tövbə eləmir. Amma günah etdiyini bilir, buna görə Allahdan bağışlanma diləyir. Tövbə yoxdur, amma istiğfar diləyir. Biz əgər desək ki, tövbəsiz istiğfar faydası yoxdur, həmən bu siqaret çəkən və siqaret çəkəndən sonra günah etdiyini bilərək bağışlanma diləyən adam üçün deyir, bunun bağışlanma diləmənin faydası yoxdur. Əgər biz desək ki, tövbəsiz istiğfar fayda vermir, yəni o bir qrup, birinci qrup alimlərin dediyini desək, bu adama heç bir faydası olmur demək ki. Amma deyir, biz desək ki, tövbəsiz də istiğfar faydası var, bu adama o günahdan sonra, siqaret çəkəndən sonra Allahdan bağışlanma diləməsinin ona deyir, faydası var. Məsələnin deyir, elm əhlinin deyir, sözlərinə baxaraq məsələni araşdırdıqdan sonra, incələdikdən sonra, bunu Şeyx Süleyman Ar-Raheyli Hafizullah deyir yenə də, ortaya çıxır ki, burada iki hal var. Yəni, bu cür elmlə istiğfar diləmək iki haldan kənara çıxmır. İki halı var istiğfarın. Birinci hal odur ki, istiğfar belə ki, həmən o bağışlanma diləmək günah edən tərəfindən deyil, başqası tərəfindən edilir. Məsəl üçün deyir, mələklərin namazgahda namazı gözləyən insana etdiyi dua kimi. Necə ki, deyir, insan dəst namazlı halda, məsciddə, namazgahda, digər namazı gözləyərsə, həmən o vaxtda mələklər deyər ki, Allahum məğfir ləh, Allahum mərhəm. Allahım, onu bağışla, ona rəhm elə. Yəni, bu günahkarın özü tərəfindən deyil, ümumiyyətlə, insanın özü tərəfindən deyil, başqası tərəfindən olunan bir duadır. Yəni, bu misal da mələklərə aiddir. Və həmçinin övladın atası üçün olan bağışlama diləməsi kimi.
Övlad deyir ki, məsəl üçün, Allahım, mən valideyim günahlarını bağışla. Mən anam günahımı bağışla, mən atam günahımı bağışla, bu cür. Bu deyir, tövbəsiz belə fayda verir. Bax. Görün, məsələ incəliyəndə görün, nə qədər ərhəm də gözəl faydalar çıxır. Deyir ki, bu cür istiğfar diləmək, başqasının, ikinci tərəfin bağışlanma diləməsi, tövbə etməsə belə həmən günahın sahibi, bu deyir, bu istiğfarın deyir, faydası var. Və hədə yənfəu bilə tövbətin və dəlilu alə dəlikə ənəhu mətlubun lilməyyid. Deyir, dəlil odur ki, deyir, bu cür istiğfar diləmək ölmüş insanlar üçün mətlubdur, tələb olunandır. Yəni, sən ölmüş insanlar üçün bağışlanma diləyirsən. Və məlumə ənəl məyyid lə yətub. Yəni, məlumdur ki, deyir, ölü tövbə eləyəməz axı, düzdür. Ölmüş, getmiş bir insan üçün, müsəlmanlar üçün biz ne edirik? Bizdən mətlubdur ki, tələb olunandır ki, şəriətdə biz onlar üçün Allahdan bağışlanma diləyək. Və bu, məlumdur ki, öləndən sonra insan tövbə eləyəməz. Deməli, bizdən bu tələb olunursa, onlar üçün bağışlanma diləməyimiz. Deməli, tövbə etmədən də istiğfarın faydası dəyir. Məsəl üçün, bu cəhətdən bu 100%-dir ki, faydası var. Peyğəmbər s.ə.v. deyir, o vaxt ki, Nəcaşi vəfat eləyir. Peyğəmbər s.ə.v. sahabələrə deyir ki, İstəğfiru li əxikum. Deyir, qardaşınız üçün bağışlanma diləyin. Nəcaşi üçün deyir. Həbəşistan kralı Nəcaşi. O vaxt ki, sahabələr onun yana hicrət eləmişlər və onlar gözəl bir şəkildə qarşılamışdı, mühafizə eləmişdi, müşriklərə qaytarmamışdı və həmçin iman eləmişdi. Nəcaşi iman eləmişdi. Və o vəfat eləyəndə mələklər Peyğəmbər s.ə.v. xəbəri çatdırır, vəhiyyə onunla gəlir, xəbər çatır və Peyğəmbər s.ə.v. deyir ki, səhabələrə qardaşınız üçün, bax, qardaşınızdır, istəğfiru li əxikum, burada bir çox faydalar var, inşallah onu başqa mövzularda götürərik. Qardaşınız üçün bağışlanma diləyindir. Vaqat məhət, artıq o ölmüşdü, deyir. Yəni, öləndən sonra adam ölüb, Peyğəmbər s.ə.v. deyir ki, onun üçün bağışlanma diləyin. Mənə bunun tövbəsiz də faydası var. Əgər desək ki, tövbəsiz faydası yoxdur, onda biz ölmüş adamlara heç cür bağışlanma diləyə bilmərik. Yəni, bunun heç mənası olmaz, yəni. Heç belə bir şey, yəni ki, mənasız olar. Yəni ki, ölmüş bir insana bağışlanma diləyəsən, çünki o tövbəsi tövbə eləyəmi, bax, məsələn. Və həmçinin başqa bir hədisdə Peyğəmbər s.ə.v. bir qəbrin yanında durur və deyir ki, İstəğfiru li əxikum və əsəlu ləhu təsbit fə innəhu l-ən yusəl. Deyir ki, qardaşınız üçün bağışlanma diləyin, qəbrin ətrafındakı insanlara deyir, səhabələr deyir, qardaşınız üçün bağışlanma diləyin, onun üçün sabitliyi istəyin, o deyir, hal-hazırda sorğu-sual olunur. Yəni, bastırırlar, səhabə vəfat eləyir və onu bastırırlar, artıq ölüb insan. Sonra Peyğəmbər s.ə.v. deyir ki, qardaşınız üçün bağışlanma diləyin, onun üçün sabitliyi istəyin, hal-hazırda deyir, o soruşulur, ona yəni sorğu-sual edinir. Yəni, bu da artıq öldüyünə görə, hətta bastırılıb, onun tövbə etməsidir, təsəvvür oluna bilməz. Yəni, buradan da artıq görünür ki, tövbəsiz də, yəni, istiğfarın faydası olur. Və həmçə, başqa bir tərəfdən deyir. Başqa bir şeyx deyir ki, başqa bir cəhətdən də, başqa bir tərəfdən də baxsaq, deyir, istiğfar diləmək şərən mətlubdur. Şəriətdə istiğfar diləmək tələb olunur. Və Peyğəmbər s.ə.v. buna təşviq eləyir. Allah subhanahu wa ta'ala qudsi hədisdə buna təşviq eləyir. Və bu deyir, ona deyir, dəlalət edir ki, əgər bir şey ki, deyir, şəriətdə tələb olunur, mütləqdir ki, deyir, onun deməli faydası var. Əgər bir şey şəriətdə tələb olunursa səndən, bunu, məsəl üçün, o şey etmən səndən tələb olunursa, deməli onun, deyir, sənə bir faydası var. Çünki şəriətimiz kamildir, pakdir və hikmətli, kamil hikmət sahibi Allah tərəfindən göndərilir. Və Allah subhanahu wa ta'ala da yəni, mənasız, faydasız heç bir şey əmr etmir öz qullarına. Şəriətdə də istiğfar diləmək nədir? Mətlubdur, tələb olunur. Deməli, onun bir faydası var. Və bu da deyir bir qaydadır ki, Mə tələb Allahu minnə şeyən illə və huvə nəfi. Allahın deyir, bizdən tələb etdiyi hər bir şey faydalıdır. Subhanallah. Əgər Allah səndən nə isə tələb edirsə, deməli, o faydalı şeydir. Fə innə Allahə ləm yəmurnə təşdidən əleynə. Allah deyir, bizə, bizim üçün şiddətli olsun deyə, bizə çətinləşdirmək üçün bir şey əmr eləmir.
İnnemâ emrenâ bimâ fîhil maslahel âcile vel âcile. O deyir Allah Azze ve Celle bize bir şeye emredilse demeli bunda ya acil ya da ki nəzərə tutulan, yani gelecekte olacak bir fayda var. Mütləq bir məsləhə var, mütləq bir fayda var. Ya onun faydası hemen ortaya çıkır ya da ki daha sonra çıkacak yani. Demeli nədir? Bir şey ki eğer şəriətdə tələb olunursa, mətlubdursa, mütləq ki onun faydası var. Və istiğfar da yani şəriətimizdə tələb olunan mətlub işlərdəndir. Deməli onun faydası var. Üçüncü hal isə deyir odur ki, istiğfarul muznib bi nəfsihi. Yəni günahkarın özünün özünə istiğfar diləməsi, özünün özü üçün yəni Allahdan bağışlama diləməsi. Bu da deyir səhih odur ki, sahibinə deyir faydası var. Bir şərtlə. Bir şərtlə bu deyir istiğfar Allah qorxusundan ortaya çıxsın. Yəni insan Allahdan qorxduğu üçün istiğfar eləyir. Yəni tövbəsiz. Hələ ki tövbə yoxdur. Yəni biz sadəcə təkcə istiğfardan danışırıq. Bir dənə şərtlə deyir bu günahkarın özünün özünə istiğfar diləməsinin faydası var. O da Allah qorxusu ilə əgər ortaya çıxarsa, təqvadan da dolayı ortaya çıxarsa. Doğru bir şəkildə, sadiq bir şəkildə istiğfar diləyir. Bu qulun da deyir iki dənə halı var. Bu cür yəni Allah qorxusundan istiğfar diləyən qulun da deyir iki halı var. Birinci hal Allah qorxusudur. İkinci hal nəfsin şəhvətlər qarşısında zəif düşməsi. Bir, Allah qorxusu var. İnsan Allahdan bağışlanma deyir. İki, nəfs şəhvətlər qarşısında zəif düşür və günaha meylə. Deyir, nə vaxt ki Allahı xatırlayır, Allahdan qorxur, istiğfar diləyir. Allahdan bağışlanma diləyir. Nə vaxt ki şəhvət ona qalib gəlir, üstün gəlir, o deyir, o günahı istəyir. Və bu cür deyir, istiğfar diləyinin ona faydası var. Deməli, yəni, qul Allahdan özünü bağışlamasını istəyir, faydası var. Bir şərtlə Allah qorxusuna görə onu etməlidir. Allahdan qorxusu var, Allahdan qorxur, Allahdan bağışlanma diləyir, amma bəzən də nə olur? Şəhvətinə yenik düşür, şəhvəti üstün gəlir, məsələn, günaha düşür. Amma yenə də Allah qorxusunu xatırlayan kimi dərhal neyir? İstiğfar deyir. Bu cür istiğfar diləmək nə deyir? Sahibinə faydası var. Amma deyir, sadəcə dildə Allah qorxusu olmadan, sadəcə dili ilə istiğfar diləməkdə fayda yoxdur deyir. Bu deyir, yalançıların istiğfarıdır. Yalançıların istiğfar diləməsidir. Hansı ki deyir, dili ilə əstəğfirullah deyir, Allahım məni bağışlama deyir, bağışla deyir. Amma qəlbində o günahı deyir, heç hiss eləmir. Günah etdiyini hiss eləmir yəni. Rəbbinə qarşı o günahın qarşısında cəzalanacağına dair bir yəni qorxusu yoxdur. Qorxmur. Günah eləyir, qorxmur. Qorxmur ki, o günahın qarşısında Allah onu cəzalandıracaq. Sadəcə deyin, əstəğfirullah. Allahım, əstəğfirullah deyir elə, quruca. Amma əzabdan qorxmur. Etdiyi günahın cəzasından qorxmur. Bu nədir? Bu deyir, yalancıların istiğfarıdır, yalancı istiğfardır deyir bu. Bunun deyir, faydası yoxdur. Deməli, insanın özünün özü üçün istiğfar diləməsi nə vaxt fayda verir? O günahın cəzasından qorxarsa, Allahdan qorxur ki, Allah onu o günaha görə cəzalandırlar və onda bir müəyyən bir qorxu yaranır və Allahdan bağışlanma deyir. Allahım məni bağışla deyir. O zaman deyir, nədir? Ona deyir, faydası var. O zaman deyir, biz deyirik ki, bu məsələdə, yəni orta yol odur ki, tövbə etmədən də insan Allahdan istiğfar diləyərsə, bu deyir ona fayda verər. Bir şərtlə nədir? Allah qorxusun olarsa. Amma sadəcə dili ilə deyərsə, qəlbi ilə bunu hiss etməzsə, Allah qorxusundan ortaya çıxmasa bu istiğfar, bunun sahibi üçün heç bir faydası yoxdur. Ona görə də deyir, fikir verin, deyir. Şeyxülislam nə deyir? Deyir, ola bilər ki, Allah onu bağışlasın. Bax, istiğfar diləyən üçün deyir. Ola bilər ki, Allah onu bağışlasın. İcəbətən li duaihi və in ləm yətub. Duasına cavab olaraq. Çünki istiğfar diləmək özü nədir? Estağfirullah, Allahım mənim bağışla. Bir duadır. O duasına qarşılıq olaraq Allah onu bağışlaya bilər. Hətta deyir, tövbə etməsə belə. Hətta onu tövbə etməsə belə bağışlaya bilər.
Şeyh rahimehullah buyurur. Şeyh Şeyhülislam diyor. Fe iza istema'atit tevbetu vel istiğfaru fehuvel kemal. Eğer diyor tövbe ile diyor istiğfar cem olarsa insan hem istiğfar diyor Allah'tan bağışlanmadır hem tövbe bu diyor kamillikdir. En kamil, en güzeli budur. İnsan hem Allah'tan bağışlanma dilir, hem de şartlarına uygun bir şekilde tövbe edir. Nece kidir Allah Azze ve Celle buyurur ki وَالَّذ۪ينَ اِذَا فَعْلُوا فَاحِشَةً اَوْ ظَلَمُوا اَنْفُسَهُمْ ذَكَرُوا اللّٰهَ فَاسْتَغْفَرُوا لِذُنُوبِهِمْ وَمَنْ يَغْفِرُ الذُّنُوبَ اِلَّا اللّٰهِ O kesler ki bir pis iş gördükdə yahut özlerine zulm etdikdə Allah'ı hatırlayıp günahlarının bağışlanmasını dilerler. Axı günahları Allah'tan başka kim bağışlaya bilər? Bir de onlar gördükleri pis işlerde bile bile ısrar etmezler. Burada şeyh buyurur ki, bak burada bu ayede hemen bu halde olan insan istiğfarla tövbeni deyir cem etmiş olur. İstiğfar ne deyir? Onlar deyir Allah'tan bağışlanma dileyerler. Bu istiğfardır. Tövbe ise odur ki, ısrar etmezler. Günahlarında devam etmezler. Bile bile günahda ısrar etmezler. Bu da deyir tövbədir. Deməli kardeşler, belə olanda ne olur? İnsan tövbə ilə istiğfarı cəm etmiş olur və bu ayədə də məhz o insanın halından bəhs edir. Bu ən kamil olanıdır. Və Peyğəmbər sallallahu aleyhi ve sellem başqa bir hədisdə buyurur ki: "İnni lestağfirullah və etubu ileyhi fil yevmi əksəra min 70 mərrə." Mən deyir bir gündə Allah'a 70 dəfədən çox tövbə və istiğfar edirəm. Allah'tan bağışlanma diləm və tövbə edirəm. Bayaqki hədisdə keçmişdi ki, mən gündə 100 dəfə istiğfar edirəm. Sadəcə bağışlanma keçmişdi. Burada isə gəlir ki, mən gün ərzində 70 dəfədən çox tövbə və istiğfar edirəm. Bax, burada kamillikdir. Burada cəm formasındadır. Tövbə də var, istiğfar da var. Bu da Sahih Buxarədə gəlir. Və bu dəlillərə baxaraq Şeyx Süleyman buyurur ki, bu dəlillərə baxandan sonra, incələdikdən sonra aydın olur ki, yəni insanın istiğfarla tövbəni cəm etməsi ən kamil formasıdır. Ən kamil formasıdır, ən faydalısıdır. Amma əgər insan tövbə etmədən də Allah qorxusundan, etdiyi günahın cəzasından çəkinərək yenə də Allahdan bağışlanma diləyərsə, bu da inşallah ki onun üçün faydalıdır. Hoca Allah'tan deyirəm ki bizləri eşidib faydalanardan etsin və bizləri xatalara düşməkdən, günahlara düşməkdən qorusun. Düşsək də dərhal Allaha dönüb tövbə edib, istiğfar edib ondan bağışlanma diləməyi bizlərə nəsib eləsin. Doğru düzgün şərtlərinə uyğun bir şəkildə. Subhanakallahumma hamdik, əşhadu an la ilaha illa ent, əstəğfiruka və ətubu ileyk.